Salam, sabahınız xeyir olsun. Kanalıma xoş gəlmişsiniz. Belə günəşli, isti havadan hamınızı salamlayıram. İnşallah günümüz uğurlu keçər. Başlasın günümüz. Atışı. Neymiş de? Arıkmış kim nerede? Gidiyor be. Gidiyor. Hala çeksin. Şirin kuş olsun ha, özü ver. Gel. Gidiyor. Sizinlə bu dadlı, ləzzətli, görüntüsü ilə fərqli tortun hazırlamasını keçirəm. Gəlin başlayaq, görək bu tortu necə hazırladım. İndi sizinlə dadlı ilə, görüntüsü ilə çox fərqli bir tort hazırlayacağım. Az produktdan, amma çox normal, böyük bir böyüklükdə bir tort. Və 4 ədəd yumurtadan hazırlayacağım. Yumurtadan sildirəm qabının içərisinə. Üzərinə 1 stəkan şəkər tozu əlavə edirəm. Mikserlə ağarıb köpürcülü olana kimi çalıram. Artıq hazırdır. İndi nə edirik? Üzərinə 1 paket vanil, 1 paket qabaq qatı. 1 paket qabaq qatı. Bir paket panir əlavə edirəm. Bir paket kakaonu, bir stakan unu. Bunları da ələkdən keçirdəcəm üzərinə. Yaxşı-yaxşı qarışdırıram. Baxın, belə şəkildə alt-üst edirək ki, köpüyü yapmasın, havası çıxmasın. Baxın, xəmirim artıq belə hazırdır. Baxın, biskvit xəmirim, baxın, belə hazırdır. İndi yürürük. Baxın, 20 cm ölçüdə qəlibimi yerləşdirmişəm. Yanmayan kağız fərqini tamamlayıram. İndi bu xəmirdən 3 ədəd biskvit pişirəcəm. Deyirəm, 2 ədəd 2 çörçə qədər. Baxın. İki çörçə əlavə elədim. Daha 2 yarım eləyək ki, hamıya bərabər ölçüdə çatsın. 2 yarım əlavə elədim. Hər yerinə gələcək şəkildə yayıram. Qoyuram tez pişməyə. Bir 5 dəqiqə pişəcək, nazik biskvit olduğuna görə. 600 rejimdə 180 dərəcədə 5 dəqiqə ərzində pişəcək. Tortumuzun kremini hazırlayıram. Burada 33%-lik qaymaqdır. Mağazalarda satılan 33%-lik qaymaqdır. Soyuq şəkildə əlavə edirəm. Qabının içərisində mikserlə çalacağım. Tab köpüklənib krem şəkildə alana kimi. Qaymağın baxırı artıq hazırdır. Üzərinə 1 stəkan malaka əlavə edirəm. Onunla da birgə qarşıdırıq. Artıq hazırdır, baxın. Belə dəhrin qabda çalmağı məsləhət bilirəm. Çünki sıçrayır hər yerə, sulu olduğuna görə içərdə sıçrayır, hər yeri batırır. Belə dəhrin qabda isə sıçramır. Baxın, hazırdır. Qoyuram soyuducuya, biskvitlərim tam soyuyandan sonra başlayacağım bəzəməyə. 5 dəqiqə keçdi, biskvitim tam hazırdır, yumşaq biskvitdir. İndi bunu qabından çıxardacağım. Necə çıxardıram? Əvvəl isti-isti çıxardacağım. Əvvəl kənar hissələrini bıçağından ayırıram. Qıraqlarından kəsdim. İndi baxın, belə qaldırıram. Artıq hazırdır.
birinci bisküvitim hazır. Koyuram kenara. Baxın belə. Yeni keçirəm ikinci bisküvitim. Yaxşı netləşməmişdir bisküvitlərim. Baxın belə. Bisküvitim hazırdır. Koyuram kenara. Keçirəm ikinciyə. Yenə yanmaya kalas koydum. Qəlbimi yerləşdirdim. İki çömcə yarım. Bunu da əlavə edirəm. Yeri yayıram. O qaydayla qoyuram pişməyə. Bitlərim hər iki pişdi, soyudu. Baxın belə, rahatlığın orada kağızdan ayrılır. Yerləşdirəm biz ilk bisküvitimi. Bəzləyəcəyim qabın ortasına. Çox-çox yumuşaqdılar, həddindən çox. İndi üzərinə biraz süt gəzdirəcəm. Üzərinə biraz süt gəzdirdim, amma çox yumuşaq necə ehtiyacı da yox idi. İndi mən bunu necə bəzləyəcəm, onu sizə göstərim. Belə bir krem paketinə kremin məlalı belədim, ucun kəsmişəm. Yəni, hər kəs də ola bilər. Siz sadəcə olaraq adi knoqlara da əlavə edə bilərsiniz. Bundan kremimlə sıxıb, baxın, belə şəkildə sıxıram. İndi bütün ortasını da dolduruyorum kremle. Bakın böyle şekilde doldurdum. Siz arasını istediğiniz gibi bəzləyebilirsiniz. Ben arasından banan, bir de karamel alıp yiyeceğim. Yani siz isteğe göre de qoz, şokolad ne istiyorsanız koyabilirsiniz arasına. Biz bananlı seviyoruz diye bananlı yiyeceğim. Bananlı karameli onu koyarsanız onu seviyoruz. Arasına bul bana. Çalışın ki, əvvəl sən qoy düzgün kənar hissəyə çıxmasın düzgün bananla və yaxud da karamel, ancaq orta hissəyə. Bu bu işte şənin. Baxın belə. Bol banan qoydum, üzərində indi fatışla bir yerdə karamel sıxacaq. Düzgün fatış. İndi üzərində də, bananın üzərində də karamel sıxırıq. Yəni, istəsiniz, heç eləməyə də bilərsiniz, sadə lazım yə bilərsiniz, amma belə daha qadım olur. İndi ikinci bisküvi qoyacağım üzərinə. İkinci hissəni də qoydum, baxın, yenə həmişə əvvəlki kimi kremləyirəm üzərinə. Üzərini yenə kremlə örtdüm, qoydum, yenə banan doğruyuram üzərini. Marojna yaxşıyırız. Yenə də karamel sıxacam. İndi üçüncü hissəni yerləşdirirəm. Bu da üçüncü hissəni qoyuram üzərinə. Orta hissəsindən biraz sıxışdırıram. İndi belə tortlar dəbdədir. Belə orta hissəsindən sıxışdırıb düzləndirirəm. Davam edirəm. Bu hissəyə də əvvəl kənarlarından səliqə ilə kremlərimi yerləşdirirəm. Sonra da orta hissəsini dolduracaq. İndi orta hissəsində doldururam. Tortun məndə bişməyi, soymağı, kremi
hamısı bir yerdə, indi də bəzləməyi ilə bir yerdə cəmi bir saatımı apardı. Yəni siz də hazırlayın. Nə çox vaxtımı apardı, nə çox ərzaq getdi. Yəni arasında bananla karameli qoysanız da olar, qoymasanız da olar. Yəni istəyə görə nə istəsəz qoya bilərsiniz, heç qoymaya da bilərsiniz. Baxın, belə üst qatını da tamamilə örtdüm. Bəzəmə indi zövqə görədim. Mən necə bəzəyəcəm, onu sizə göstərəcəm. Siz də necə istəyirsiniz, elə bəzəyə bilərsiniz. Əsasən, təbii güllərlə zaten bəzəyəmi belə toxtarıb, daha gözəl alınır. Amma mən özüm üçün hazırlamışam ki, təbii güllərlə eləməyəcəm. Demək, mən körpədən, süzgəcdən belə şokolad keçirdim. Çox az miqdarda belə səpəcəm üzərinə. Yaxşı gəlirik, qızım. Orta hissəsində səpdim. Belə gül var məndə. İndi onu yerləşdirməyə baxım dönə. Mən üzərinə biraz marinad əlavə edəcəm, donmuş marinadan. Dəng versin deyə əlavə edirəm, amma uşaqla xoş gəlir, daha qəşəng görünür. Dadlar turş olur, yaxşı olur deyə. Bakın, xoşdur, onu kədərlə gələk bir dəng olur. Bu da tortumun son halı. Baxın, tortumuz belə hazırdır. Görüntüsü ilə, dadı ilə çox-çox dadlı, ləzzətli, az ərzaqdan hazırlanan tort. İndi balıcı şefimiz, fatilə şefimiz, gözəlir. İndi bizə atəşir, portakal suyu hazırlayacaq. Burada baxın, belə portakallarımız var. Fatilə şefuları yuyub, bölüb. Burada da belə aparatımız var, ondan portakalın suyu çıxacaq. Başla fatilə şef, necə hazırlayacaqsın? Əvvəl qolları çək. Aferin, indi başla. Necə hazırlayırsan? İndi başlayır Fatimə şef bizim üçün hazır olmalı. Niyə doldur? Diyana, Diyasa, düz basmamışsın. Gözlə. Balıcı şefim hazırladığı portakal suyu artıq hazırdır. Kim içəcək bunu? Xədiş. Çoxu da sənə sədəcək. Ama ben ya. Şahazım.